Salam, sizlerin unudulmuş tarixi Assur kanalında hoş gördük. Növbəti bir etimoloji bölümü danışırıq. Biz keçen bölümde yumurta sözü ve onun ziddi ölüm mənasını ifadə edən sözler hakkında danışdıq. Eğer bu bölümlere bakmamışsınızsa, bizim yumurta sözüyle bağlı iki videomuz var. O bölümlere bakıp daha sonra bu bölüme bakmağınızı məsləhət görürüm. Özet olarak, bizim günümüzde yumurta dediğimiz söz urta sözü olmuştur, yaşamı bildirmiştir ve kökünde saytın sağa keçen kökünden mort sözü ölümü bildirmiştir. Ve biz Hind-Avropa dillerinde ölüm mənasına gələn, Rus dilinde umer smert, İngiliz dilinde mortul, mardır ve mort sözü ve hemsinin Fars dilinde murdar, mered sözünün olduğunu görürük. Ve hemsinin Ərəb dilinde biz ölümü ifade eden mat sözünün, meyit sözünün olduğunu görürük. Hatırladım ki, Ərəb dilinde urman sözü canlanmanı ifade edir. Yenə umurta kökü ilə bağlıdır, umur kökü ilə bağlıdır, hansı ki Ərəb dilində həmçinin yaşam da ömür deməkdir. Və Türk dillərində işlənən təmir sözü də əslində həmin ömür sözü ilə bağlıdır. Yəni, yapışdırmaq, canlandırmaq sözünün qarşısına ta hissəsi gəlir və canlanmanın təkrarlanmasını ifadə edərək günümüz mənasında təmir sözünə çevrilmişdir. Biz burada neyi öyrəndik? Yumurta, umurta sözü yaşamı, canlılığı bildirir ve bunun ziddi kimi ölümü ifade eden kök var. Bu hansı kökdür? Mu kökü. Kökü yaşamı bildirir. Onun saati sağa keçen mu kökü isə ölümü bildirmişdir. Biz qeyd etdik ki, şahmat sözündeki mat sözü həmin Ərəb dilinde ölümü bildiren sözdür. Ve daha bir söz var. Matador sözü. İspanların öküz öldürənə verdiği ad, matador. Bu idmanı sevirsiniz, sevmirsiniz, nə qədər doğrudur, doğru deyil, buna qarışmırıq. Bu idman növündə öküz öldürənə matador deyilir. Biz bilirik ki, tarixdə ərəblərlə İspanların əlaqəsi olduğu uzun bir dönem var. Tarix dərsi danışmadığımızdan bu haqda da əlavə fikir qeyd etmək istəmirəm. Sadəcə olaraq, həmin matador sözündəki, mat sözü həmin Ərəb dilində olan ölüm sözündən başqası deyil. Yəni, matador öldürən, vurub öldürən deməkdir. Bütün bu dediklərimizi özətlədikdən sonra, gəlin bir də rəhim və rəhman sözünə baxaq. Xatırladım ki, mən çəkdiyim bütün bölümlərdə sadəcə olaraq sözlərin kökünün təhlilini verməyə çalışıram. Yəni, çəkdiyim bütün bu bölümlərdə İnsanların inancına veya inançsızlığına karışmak fikrim yoktur. Ve rahim ve rahman sözünü dedikte de sadece olarak Ərəb dilinde olan rahim ve rahman sözünün Allah'ın sifatlarından olması sebebinden bu sözün kökünü araştırmak istiyorum. Ve bu sözlerin kökünü bildikten sonra da herkes öz inancında veya inansızlığında özgürdür. Rəhim ve Rəhman olan Allah. Bismillahirrahmanirrahim. Allah'a verilen bu sifatlar nedir? Allah'ın Rəhim ve Rəhman, yani merhamet sifatını gösteren bu sözlerin kökü nedir? Necə formalaşır? Biz aslında her iki sözün rıhımı kökünden formalaşdığını görürük. Bu, əslində ana bətini deməkdir. Ana bətini. Yumurta, umurta sözünə baxaq mı? Umurta. Biz, əslində buradaki iki hecanın eyni olduğunu görürük. Yəni, canlanma, doğuş. Əslində yumurta nədir? Yumurta da yenə bətindir. Ana bətinidir. Sadəcə olaraq, biz daha sonra bu ana bətinini yumurta formasında olan əşyalarla əlaqələndirmişik. Amma yumurta sözündə yu-um kökünün ters kombinasiyası bizdə nə idi? Umay idi. Umay. Və biz eyni ilə Ərəb dilində də bu köklərdən, yəni um və ur kökündən
rəhim sözünü, ana bətini mənasında sözün formalaşdığını görürük. Puzzle-ları yan-yana qoya bilirikmi? Yumurta, umur, umay və ana bətini ərəb dilində olan rəhim. Demək ki, əslində rəhim və rəhman olan sözün kökü ana bətinidir. Dünyada sizə qarşı ən rəhimli olan, ən mərhəmətli olacaq, ən çox qayğı göstərəcək, ən çox sevəcək kimdir? Anadır, umaydır. Görürsünüzmü? Biz bütün bunları yan-yana qoyduqda əslində bütün mənzərə aydın olur. Nə demişdik əvvəlki bölümlərdə? Qeyd edirlər ki, umay Türk inancında, mifologiyasında bir tanrıç olmuşdur. Olmuşdur mu? Mən qeyd edirdim ki, xeyir deyil. Bu, tanrının doğum sifətidir. Və biz rəhim və rəhman sözünün, yəni ana bətni ifadə edən sözün Allahın sifəti olduğunu görürük. Bütün daşlar bir-birini tamamlayır mı? Məsələyə yalnız etimoloji nöqtəyi nəzərindən baxaq. İnanın ki, mən burada hansısa dindən və ya dinsizlikdən danışmıram. 1000 kilometrlərlə fərqi olan və 1000 illərlə əlaqəsi olmayan iki qövümdə eyni kökün, eyni məna verməsi və bizim səhv görmək istədiyimiz, qəsdən, qərəzli və ya bilməyərəkdən səhv görmək istədiyimiz məsələlərin bu iki məsələnin bir-birinə baxdıqdan sonra cavabını tapa bilməyimiz. Yəni, biz umaya deyirik ki, bu tanrıçadır, amma biz rəhim və rəhmanın, həmçinin samədin Allahın sifətləri olduğunu görürük. Və bu zaman biz görürük ki, əslində umay nə imiş? Bir, tanrının sifəti imiş. İki, umay özü doğuşu bildirir, qadını bildirir. Və necə ki, ana öz evlatlarına rəhimlidir, mərhəmətlidir, ən böyük sevgisini, qayğısını onlara verir. İnsanlar da bu kökdən Allahın nə qədər qayğı keş, mərhəmətli olduğunu bildirmək istəmişdi. Və biz də eyni ilə umayı qeyd etdikdə Tanrının türklərdə, türk dili özəllikləri ilə artıq nə qədər qayğı keş, mərhəmətli olduğunu qeyd etmək istəmişik. Maraqlı deyil mi indi? Rəhim və rəhman sözü sən demə ana bətniymiş, ana deməyimiş. Və biz akkad dilinə baxsaq, burada remu kökünün olduğunu görürük. Yəni, yumurtadakı umur, ömür sözünün kökü olan kökün, tərs kombinasiyadan olan remu. Və rəhim və rəhman sözü də yenə bu söz kökü ilə əlaqəlidir. Mən əvvəlki bölümlərdə də qeyd etdiyim kimi, ilk insanlar kök dil danışmışdı. Şəkilçili dil daha sonralar yaranacaqdı. Və daha sonra yaranacaq bu şəkilçili dildə şəkilçilər sözün əvvəlində mi və ya sonunda mı gəlməsi ilə bağlı yaranan qaydalar da növbəti bir yeni dillər dövrünü başladacaqdır. Beləliklə, Hind-Avropa dillərində, Hami-Sami dillərində şəkilçilər sözün əvvəlində, sonunda, ortasında gələcəkdir. Ural-Altay dillərində və Türk dillərində şəkilçilər sözünün sonunda gələcəkdir. Lakin bu dönəmdən əvvəl iki səsli sözlərdən yaranan sözlər dövrü var idi. Daha hələ iki səsli sözlərin bəziləri şəkilçiləşməmişdən əvvəlki bir dönəm və bu zamanda yeni yaranacaq qavramlar, mənalar iki səsli sözlərin toplanaraq formalaşması idi. Yəni biz bugün yumurta dediyimiz sözü ur, ta demişik. Hətta daha sonra onun əvvəlinə yu hissəsini qoymuşuq. O yu hissəsi də hansı hissədir, bu haqda da yenə ayrıca danışarıq. Amma Hami-Sami xalqlarının kökündə olan qöfüm ayrıldıqda onlar bir yumurta sözündəki umur sözünü ayrıca demiş, buna yaşam demiş, ömür demiş və bir də bunun tərs kombinasiyası olan remudan anan bətni mənasına gələn sözü formalaşdırmışdı və həmçinin rəhim və rəhman mənasına gələn sözü formalaşdırmışdı. Səbəb? Çünki ilk insanlarda bu sözlərin hansısa ardıcıllıqla deməsi xüsusi bir qayda deyildi. Bunu bəzən umurta deyiblər, ola bilsin ki, ruumta deyiblər və bundan sonra bu qövümdə bu hecaların hansısa biri daha üstünlük təşkil edib, digər ayrılan qövümdə, tayfada isə o heca
və onun bənzərləri müxtəlif mənada üstünlüyü təşkil etmişdi. Bildiyimiz kimi, dilçilikdə ağız dili deyilən bir olay var, hadisə var. Yəni, insanlar hətta günümüzdə belə bildiyimiz bir dildə müxtəlif regionlarda, müxtəlif ağızlarda danışır. Və müxtəlif ağızlarda danışılan bu sözlər zaman-zaman artıq fərqli mənalara gəlir. Hətta elə bu səbəbdən də dilçilər ağız dilini öyrənərək oradakı yeni mənalar yaranan sözləri lüğətə qaytarmağa çalışır ki, dil böyüsün, genişlənsin. Həmin ağız dili olayı 5000 il bundan əvvəl yaşanmırdı mı? 10000 il bundan əvvəl yaşanmırdı mı? 100000 il bundan əvvəl yaşanmırdı mı? Yaşanırdı. Həmin o ağız dilində yaranan sözlər artıq yeni sözlər yaradırdı. Bu bir təsadüfdür mü? Bu insanın fitrətində idi mi? Fitrət dedikdə bu insanın sadəcə olaraq təbiətidir mi? Yoxsa bu bir kodlaşma idi mi? Bu haftada fitrət bölümünə baxıb yenidən düşünməyinizi məsləhət görürəm. Amma biz ümumilikdə nəyi müəyyənləşdirə bildik? Müəyyənləşdirə bildik ki, bugün rəhim və mərhəmət mənasına gələn rəhim və rəhman sözü də sən demə, doğuş və ana sözü ilə bağlı imiş. Bizim ama, ana, mama, nənə dediyimiz söz kökü ilə bağlı imiş. Tanrı hətta bizə bəzən öz doğma anamız qədər qayğıkeş və rəhimli imiş. İndi sözün dərinliyini başa düşürükmü? Niyə indi Allah sənə rəhim və ya rəhman olsun dedikdə nə istədiyimizi bilirikmi? Niyə ölənlərə Allah rəhmət etsin dediyimizi başa düşürükmü? Yəni biz əslində hərfi mənada Allahdan həmin ölənə və ya rəhmət istədiyimiz hər kəsə öz anası qədər qayğıkeş olmasını istəyirik. Və biz bu zaman əslində Umay'ın da kim olduğunu başa düşürük. Lakin bütün bunlarla birlikdə bizim umurta, yumurta serəvənimiz bu haqda danışacaqlarımız bitdi mi? Məncə növbəti bölümdə biz yenə yumurtadan danışmalıyıq. Mən Rəşad Tahiroğlu, unudulmuş tarixin izi ilə sizinlə görüşmək ümidi ilə.